Ötən həftə Amerika kino dünyasında da unudulmaz hadisələr yaşandı. Hollywood aktyorları tarixin ən böyük etiraz aksiyasına başladılar. Amerika Birləşmiş Ştatları Ekran Aktyorları Gildiyası prodüserlərlə uğursuz danışıqlardan sonra tətilə çıxdılar. Bəs 160 min aktyoru ekstremal addım atmağa nə vadar etdi? Bununla yanaşı bu iki Venesiya Film Festivalının qırmızı xalısında da dünya ulduzlarının böyük əksəriyyətini görməyəcəyi festival təşkilatçıları bu çətinliyə uyğunlaşmağa çalışırlar. Səbəb nə ilə bağlıdır? Sualların cavabı sıradakı süjetdə. 160 min Hollywood sənətçisindən ibarət Həmkarlar İttifaqı üzvlərinin 98% planlaşdırılan tətilə səs verib. Qərar Amerika Birləşmiş Ştatları Ekran Aktyorları Gildiyası ilə Film və Televiziya Prodüserləri Alyansının müqavilə danışıqlarının uğursuzluğu fonunda verilib. Dialoq 12 gün davam etsə də, nəticədə tərəflər razılığa gələ bilməyiblər. Birliyin rəhbəri Fran Drescher prodüserlərin şərtlərini təhqiramiz adlandırıb və hörmətsizlik kimi qiymətləndirib. Gildiya üzvləri maaşların artırılmasını, internet yayımı xidmətlərindən pul tutulmaları, eyni zamanda kino və televiziyada süni intellektdən istifadəyə məhdudiyyətlərin qoyulmasını tələb edirlər. Tətil başlayandan sonra onlar film və televiziya şovlarında, həmçinin reklam kampaniyalarında iştirak etməyəcəklər də bildiriblər. Bundan əlavə, sənətçilər filmlərə həsr olunan müsahibələr verməyi və sosial şəbəkələrdə yazılar dərc etməyi də dayandırıblar. Tətil əlbəttə ki, Hollywoodun planlarına daxil deyildi. İyulun 14-dən kinostudiyalar Paul Mescal'la birlikdə Gladiator 2 və Mortal Kombat filminin ikinci hissəsi üzərində işləri dayandırıblar. Əjdaha evi serialının növbəti mövsümünün də çəkilişləri sual altındadır. Aktyorların etiraz aksiyası səbəbindən bu ilki Emmy mükafatlandırma mərasiminin də təxirə salınacağı gözlənilir. Venesiya Film Festivalının direktoru Alberto Barbera hazırda Hollywoodda davam edən aksiyalara görə Amerika filmlərinin festivalda yer almayacağını bildirib. Buna görə də təşkilatçılar tədbirin hazırlanması üçün B planı üzərində işləyirlər. Məlumata görə 80-ci Venesiya Film Festivalı Ümum Avropa Festivalı olacaq. Çünki sentyabrın əvvəlinə qədər Hollywoodda aksiyaların bitəcəyi ehtimalı demək olar ki, yoxdur. Alternativ proqrama əsasən kino bayramında yalnız Avropa və Asiya ölkələrinin istehsalı olan filmlər yer alacaq. Bu isə festival üçün həm yaxşı bir fürsət, həm də zərbə rolunu oynaya bilər. Çünki festival qeyri-rəsmi olaraq filmlərin mükafatlandırma mövsümünün başlanğıcı sayılır. Bu il festivalın açılış günündə tamaşaçıların böyük maraqla gözlədiyi Luca Guadagnino'nun Namizədlər filmi nümayiş olunmalı idi. Lakin Zendaya'nın baş rolu canlandırdığı ekran işinin də festivalda iştirakı böyük sual altındadır. Qeyd edək ki, 80-ci Venesiya Film Festivalı avqustun 30-undan sentyabrın 9-una dək davam edəcək. Bu ilki festivalın proqramına isə iyulun 25-də keçiriləcək mətbuat konfransından sonra aydınlıq gələcək. Seymur Novruzov, Sevgi Əlizadə, Həftənin Yekunu üçün.